Salam dəyərli izləyicilərim. Bu gün sizə Zabratın tam mərkəzində, Rus məktəbinin yaxınlığında, mərkəzi kanalizasiya olan yerdə, ümumi 3 sot yarım torpağın içində yerləşən 7 otaqlı, 4 otaq yuxarıdadır, 3 otaq da aşağıda. Aşağıdakı otağın biri qarajlı deyə, gəlin baxın, qarajlı deyə ona görə, yəni otağın biri burada kəmdir. Əzizlərim, bax görürsünüz aşağının hündürlüyün. Necə ki yuxarıda, eləcə də aşağıda. Ailəsi çox olan, külfət olan, evli oğlu olan aşağını da təmir eləyib yaşaya bilər. Əzizlərim, ikinci mərtəbə tam təmirlidir. Birinci mərtəbə isə natamam təmirlidir. Buyurun əzizlərim, evimizlə tanış olun. Bura evimizin giriş hissəsidir. Əziz izləyicilərim, bu evi tikiləndə mən görmüşəm, ev gəmi kimi evdir. Özdə keyfiyyətli, top dağıtmaz evdir. Bura evimizin giriş hissəsidir. Bura qonaq otağıdır. Bura uşaq yataq otağıdır. Burada yenə belə bir otağımız var, əzizlərim. Bura ailə yataq otağı. Sanuzellə ədəb yolu ayrı-ayrılıqdadır. Burada bizim mətbəximiz. Əzizlərim, evimizin qiyməti 135 min manatdır. Real alıcı üçün qiymətdə razılaşma ev yer tərəfindən olacaq. Hər kim alarsa Allah xeyrini versin. Çox gözəl qiymət, yeri də çox gözəl.